Haber verdiğimiz kimi sabiq birlik komandiri General Leytenant Rövşən Əkbərov həbs edilib. Onun barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Belə ki, bir müddət əvvəl orduda ehtiyata buraxılan Rövşən Əkbərov qəsdən adam öldürmədə ittiham olunur. Bu barədə vaxtilə mətbuatda məlumatlar da yer alıb. Dövrü mətbuatda vaxtilə yayılan məlumata görə cinayət hadisəsi 19 il əvvəl Ukraynanın paytaxtı Kiyevdə baş verib. Məlumata görə Rövşən Əkbərov Kiyevdə iş adamı Elçin Əliyevi şəxsi münasibətlər zəminində qətlə yetirib. Vaxtilə mətbuatda yayılan məlumatlara görə Azərbaycanlı iş adamının ürək nahiyəsində hərbi bıçaqla zərbələr endirilmişdir.